Kanalımızın dəyərli izləyiciləri, bu gündən sizə 119-da Gülnar restoranından marşrutdan 300 metr məsafədə. Ağparka yaxın, 119-a yaxın. 3 otaqlı paket mülkiyyət, ipotekaya yararlı. Bura evimizin həyətidir. Rahatlıqla avtomobil daxil ola bilir. 5 daş kürsülü, kuru qoşadaş, tam sənəd. Paket mülkiyyət. Yəni evdə veşlər hamısı çıxacaq. Bir mətbəx mebeli ilə, bir də kombi qalacaq. Bura gördüyünüz kimi evimizin zalıdır. Kondisioner, bir də kondisioner qalacaq. Bura zaldır. Evimiz cütdaşlı, şəxsi tikilidir. Yəni makler evi deyil. Burada isə bizim mətbəxdir. Mətbəx mebeli qalacaq. Gördüyünüz kimi gözəl mətbəx mebelidir. Burada bizim sanuzel qovşağıdır gördüyünüz kimi. Yəni zəhmət olmasa göstərərsiniz. Burada bizim bir otağımızdır. Gördüyünüz kimi. Bura isə bizim üçüncü otağımızdır. Geniş, aynasının qarşısı açıq və paket mülkiyyət. Evimiz 3 otaqdan ibarətdir. Qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi, sənəd tam mülkiyyət. Torpağında evində. Qiymət 73 min manat. Bu evlə bağlı hər hansı bir suallarınız olsa nikdə nömrəni qeyd edəcəm. Sağ olun, var olun.